Bəli, artıq bir qədər sonra Bakı Enerji Forumunun sonuncu panel sessiyası öz işinə başlayacaq. Hazırda isə uğurlu enerji keçidində insan kapitalının rolu müzakirə edilir. Görüntülərdən də görə bilərsiniz ki, artıq son məruzəçilər dinləndi. Onların belə deyək ki, fikirləri dinlənir. Bugün ərzində bütün panel sessiyalar haqqında ümumi məlumatları çatdırmışdıq. Lakin xüsusi olaraq bir panel sessiyaya diqqət çəkmək istəyirəm ki, neft axınları, krosslogistika və Azərbaycanda infrastrukturun inkişafı panelində bir çox məsələlərə diqqət çəkildi. Xüsusilə də Transxəzər beynəlxalq nəqliyyat marşrutu, yəni orta dəhlizin yaxın şərqdəki mövqeyi diqqətə çatdırıldı və bildirildi ki, sabitliyin təminatçısıdır məhz orta dəhliz. Eyni zamanda orta dəhliz həqiqətən də böyük imkanlara malikdir və Azərbaycanın dünyaya verdiyi imkanları maksimum dərəcədə artırmaq üçün məsələlərə Transxəzər obyektivindən baxmaq lazımdır. Bu fikirlər Atlantic Council Global Enerji Mərkəzinin direktoruna məxsusdur və ümumiyyətlə beynəlxalq məruzəçilərin diqqətində olan əsas məsələlərdən biri və onlar bildirirlər ki, orta dəhlizin mərkəzi kimi Azərbaycan xüsusilə əhəmiyyətlidir və Azərbaycanın rəhbərliyi ölkənin resursları olmadan da bunu belə deyək ki, göstərmək mümkün olmayacaq. Vaşinqtondakı Xəzər Siyasəti İnstitutu 2030-cu ilə qədər orta dəhliz üzrə ticarətin həcmini 11 milyon ton artırmaq potensialına malik olduğu vurğulandı və ümumiyyətlə bunu təşviq edilməsi və reallığı qəbul edilməsi diqqətə çatdırıldı. Qeyd etmək istəyirəm ki, Transxəzər beynəlxalq nəqliyyat marşrutu Çin, Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan ərazisinə keçərək Türkiyə və Avropa ölkələrinə qədər uzanan beynəlxalq nəqliyyat dəhlizidir və buna görə də bu dəhlizin olduqca mühüm əhəmiyyəti var. Qeyd etdiyimiz kimi hazırda İnsan kapitalının enerji keçidində insan kapitalının rolu müzakirə edilir və bundan sonra daha bir qlobal əhəmiyyətli mühüm mövzu olan yaşıl enerji naminə COP29 ərəfəsində COP29-un ümumiyyətlə yaşıl enerji layihələrinin maliyyələşdirilməsi mövzusu müzakirə ediləcək. Hələlik gün ərzində çatdırmaq istədiklərimizi hər buraxılışımızda ətraflı şəkildə ötürməyə çalışdıq. Hazırda bizim deyəcəklərimiz bunlardan ibarət idi. Bakı Konqres Mərkəzindən hələlik sözü sizə ötürürük.